Bugün səhər saat 11 radələrində Füzuli rayonunun işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində kaset bombanın partlamamış bombacığına toxunaraq ağır bədən xəsarətləri alan 34 yaşlı Yevlax rayon sakini Elşən Xəlilov Füzuli rayon xəstəxanasına yerləşdirilib. Xəstəxananın cərrahiyyə şöbəsinin müdiri onun vəziyyətinin ağır olduğunu bildirir. Bədənin çox sayılı qəlpə yarası ilə qəbul şöbəsinə daxil olmuş. Məyin olunmuşdur ki, döş qəfəsinin sol tərəfinin, sol döş qəfəsinin çox sayılı qəlpə yaralanması boşluğa keçməklə. Xəstə əməliyyat aparıldı, xəstə torikas indiz olundu, drenajlar qoyuldu. Hazırda xəstənin ümumi vəziyyəti ağırdır, stabildir. Xəstə müayinə-müalicə olunur. Vəziyyəti düzələn kimi, yəni təxliyə üçün təxliyə olunacaq Bakı şəhərinə. Qeyd edək ki, Elşən Xəlilov körpü bina tikinti məhdud məsuliyyətli cəmiyyətdə sürücü kimi işləyib. Hadisə Füzulinin işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində iş zamanı baş verib. Belə ki, Elşən Xəlilov vətən müharibəsi zamanı Ermənistan tərəfindən istifadə edilən beynəlxalq hüquqla qadağan olunmuş kaset bombasının partlamamış bombacığına toxunaraq müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğu tərəfindən araşdırma aparılır.